Banu Medical Klinikasında 44 günlük zəfər tariximizə həsr olunmuş tədbir keçirilib. Tədbirdə tibbi heyət bu həftənin bazar günündə təmənnasız olaraq şəhid ailələrinə və qazilərə ayrıca xidmət etmək üçün işləyəcəkləri haqda qərar qəbul ediblər. Bunun medikal klinikasında təkcə Şəkir rayonundan deyil, digər ətraf rayonlarına da şəhid ailələrinə və qazilərə pulsuz xidmət olunur. Bomun Medical Klinikada 44 günlük zəfər tariximizə həsr edilmiş tədbir keçirilib. Tədbirdə çıxış edən həkimlər və tibb işçiləri bir daha Azərbaycan xalqının qanı ilə yazdığı zəfər tariximizdən söhbət açıblar. Ölkə rəhbərliyi, Ali Başkomandanın vaxtında qəbul etdiyi qərarlar şanlı ordumuzun rəşadəti və xalqın birliyi qələbəmizi reallaşdıran əsas amil olduğunu vurğulayıblar. Həmin gündən başlayaraq hal-hazırdakı klinikada şəhid ailələri və qazilərin diqqət mərkəzində saxlanıldığı və bundan sonra da onlara qayğının vacib olduğu onu tədbirdə qeyd ediblər. Hal-hazırda da bu işləri davam etdiririk. Həmən dövrdən bu dövrə qədər şəhid ailələri, qazilərin ailələri özlərinin bütün müayinələrini, müalicəsini başardığımız qədər yerinə yetirdik. Əlbəttə ki, bu qələbə qansız ötüşmədi. Bizim şəhidlərimiz var. Biz onlar qarşısında, onların ruhu qarşısında baş əyirik. Qazilərimiz var, bizim əlimizdən nə gələr, biz də öz sənətimizlə, öz işimizlə onlara minnətdar olduğumuzu bir daha bildirmək istəyirik. Onların qulluğunda layiqincə durmağı özümüzə borc bilirik. Tədbirdə şəhid ailələrinə və qazilərə daha yüksək səviyyədə xidmət etmək üçün bazar günü 7 noyabrda məhz onlar üçün klinikanın fəaliyyət göstərilməsi qərarı alındı. Da gəldim, yaxşı qəbul elədi, sağ olsun. İndi apresiya lazımdır, onu da nə bilim, hələ fikirləşirəm. Bəs sizdən ödəniş aldılar mı? Qaytardım. Qaytardım. Yəni də bir vədə ki, şəhid eləsiniz, qaytardım. Bu klinika haqqında məlumatlarım budur ki, çox sağ olsunlar. Çox gözəl, çox gözəl razı qalmışam. Gözəl xidmətlər edirlər, sağ olsun, həmişə var olsunlar. Çox yaxşı, mən neçə yerə getmişəm, bu taçı ki, mən görmək görmədim, düzəl-düzəli yəni. Nə var onu deyirəm mən? Hal-hazırda Medikalda müayinə olundu. Biz qarabaq qaziləri və şəhid ailələri səhiyyə, belə onun səhiyyə ocaqları ilə çox razı qaldıq. Tədbirin sonunda bütün şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Cəmilə Nəsirqızı, Rəhman Həkimzadə, Ayşə Məmmədli, Dünya TV.